Bakı Ağır Cinayətlər Məhkəməsində qovçusunun evindən külli miqdarda oğurluq etməkdə ittiham olunan Fəridə Quliyevanın cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb və ona 7 il həbs cəzası verilib. Onun barəsindəki başqa yerə getməmək haqqında iltizam qəti imkan tədbiri dəyişdirilib və məhkəmə zalında həbs edilib. Həmçinin prosesdə zərər çəkmişin 55.660 manatlıq mülki iddiası da qismən təmin edilib. Fəridə Quliyevanın qonşusunun evindən ayrı-ayrı vaxtlarda ümumilikdə 79.450 manatlıq oğurluq etdiyi məlum olub. O, elan olunmuş ittihamla özünü təqsirli bilməyib. Oğurluq hadisəsi paytaxtın Nizami rayonu Balakişiyev küçəsi bina 46-da baş verib. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan zərər çəkmiş şəxs 2015-ci ildən etibarən yataq otağındakı dolabda saxladığı pulların azaldığını hiss edib. Kəsir məbləğlər 50-100-200 manat civarında olduğundan pulu ya özünün, ya da ailə üzvlərinin xərclədiyini, hesab aparanda səhvə yol verdiyini düşünüb. Bir müddət sonra isə itmiş pulların ardınca həyat yoldaşına məxsus brilliant sırğalar da qeybə çəkilib. Oğurluq versiyası öncə ağıllarına gəlməyib. İtən əşyaların sırasına çox keçməyib ki, qaynı üçün alınmış bahalı qızıl dəstə əlavə olunub. Nəhayət yaşadığı evə gizli kamera quraşdıran şəxs oğrunu özü tutub. Kamera görüntüləri zamanı məlum olub ki, pulları və qızılları aparan 38 illik qapı bir qonşusunun qızıdır. Ev sahibi əvvəlcə baş verənləri sakitcə yoluna qoymağa cəhd edib. Pullar və qızıllar geri qaytarılacağı təqdirdə heç yana şikayət etməyəcəyini də deyib. Amma qarşı tərəfin oğurlananları geri qaytarmaq niyyətində olmadıqlarını görəndə polisə şikayət edib. Hadisəsinin video görüntülərini, səs yazılarını diskə köçürüb polis orqanlarına təqdim edib. Bir müddət sonra Fəridə Quliyeva barəsində cinayət işi qaldırılıb. Barəsində başqa yerə getməmək barədə iltizam tədbiri seçilib. Əlavə məlumat veriləcək.